bərkiməmiş biləkləri, arzuları, diləkləri. Ölkəmizə cərəkləri yetişdirən müəlliməm. Düzüb ömürlərə inci, onlardı qəlbimin dinci, şagirdlərimə sevinci bölüşdürən müəlliməm. Yoxlayanda amalını, oxşayıram kəmalını. Hansısa bir ziyalını yetişdirən müəlliməm. Xudam yetirsə öz hökmün, ağlına gələr kimin, bəlkə də bir can həkimin yetişdirən müəlliməm. Duymaz mı ürək qürurlu, qəlbim olar su tək duru. Kim bilir, kim bilir bir prokuroru yetişdirən müəlliməm. Əksini qurur yadamı, heykəltəraş bir adamı. Bəlkə də memar, rəssamı yetişdirən müəlliməm. Qardaş, bacını, atanı, atmaz böyüdən ananı, zəhmətkeş dülgər bəndanı yetişdirən müəlliməm. Arzularım olub dəniz, ömürlərə qoyuram iz. Sahə üzrə mütəxəssis yetişdirən müəlliməm. Publisist ya qirayətçi, dramaturq ya yazıcı, ya özüm tək şair qızı yetişdirən müəlliməm. Öyrədirəm ki, and için, vətən deyin, candan keçin, mən cəsur igid hərbçi yetişdirən müəlliməm. Duyub şagirddə vərdişi, bəlkə də bir mühəndisi, ya alimi, ya polisi yetişdirən müəlliməm. Həmişə düşərək duyuq, alpinist ya arxeoloq, inşaatçı ya filoloq yetişdirən müəlliməm. Ya Rəbbim, hamısın qoru, musiq şünas, aktyoru, jurnalist ya da diktoru yetişdirən müəlliməm. Kapitan ya mühafizəçi, ya pilot, bəlkə də neftçi, ya da əzimkar dənizçi yetişdirən müəlliməm. Polkovnik, ambutsman, naziri, dəqiq diplomatdır biri, ya rəisi, ya bankiri yetişdirən müəlliməm. İşini sevən bir işçi, ən gözəl sevilən sənətçi, politoloq, siyasətçi yetişdirən müəlliməm.